Azərbaycan şəxsiyyətinə salam. Ölkə prezidenti İlham Əliyevin ADA Universitetində keçirilən beynəlxalq konfransındakı nitqinə diqqətlə qulaq asanda çox məqamlardan hali olmaq mümkündür. Və məhz bu istiqamətdə aparılan danışıqlar, çıxışların hər biri onu göstərir ki, regionun gələcəyi istər iqtisadi, istər siyasi nöqteyi nəzərdən çox gözəl və gəlirli gələcəyi var. Bizim üçün vacib olan məqamlardan budur. Elə bu istiqamətə danışmaq niyyətimiz var. Real intervyuda Türkiyə Prezident Aparatının Təhlükəsizlik və Siyasət Şurasının üzvü, Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəylik Fondunun rəhbəri Aygün xanım Attar bizim qonağımızdır və Aygün xanım məhz həmin konfransda iştirak edib. Elə ona görə də suallarımı birbaşa Aygün xanımı ünvanlama niyyətim var. Aygün xanım, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Dünənki konfransda iştirak elədiniz və birbaşa televizordan biz oturub baxırdıq, diqqətlə qulaq asıb. Bir də var ki, birbaşa canlı ünsiyyət, həmin o məqamların hamısı diqqətlə qulaq asmaq. Ümumilikdə əvvəlcə mən istəyərdim ki, həmin o konfransın mahiyyəti barədə açıqlama verəsiniz. Çox əhəmiyyətli bir konferans oldu. 80-ə yaxın iştirakçısı var idi. Onlayn qatılanlar da var idi. Burada gələnlər də vardı. Dünyanın bütün coğrafiyalarını təmsil edən mütəxəssislər var idi. Beyin mərkəzinin təmsilçiləri var idi. Ekspertlərdir gələnlərin əksəriyyəti və bu sahədə elmi fəaliyyət göstərənlərdir. Cənab Prezidentin çıxışını çox böyük bir qürurla dinlədim. Həm bir Azərbaycanlı olaraq, həm də siyasi tarix və beynəlxalq münasibətlərə dair elmi fəaliyyət göstərən bir insan olaraq. Çünki biz bir Ermənistan tərəfindən işğal olunmuş torpaqlarımızın azad edilməsini Müzəffər Alibaş komandan, Qəhrəman Azərbaycan ordusu, ruhuna həyatımızın sonuna qədər hər zaman saygı göstərəcəyimiz şəhidlərin sayəsində əldə elədik. Amma Cənab Prezidentin də söylədiyi kimi, o məsələ bitdi. Çünki onu sonuçlandırdıq. İndi bundan sonra Cənubi Qafqazda jeopolitik, jeostratejik, jeoekonomik olaraq gələcəklə bağlı bir xəritə, yol xəritəsi necə olmalıdır? Onun əhəmiyyətini ortaya qoyan bir konferans idi və Azərbaycanın dünyada barış ruhu ilə varlıq göstərən bir ölkə olma missiyasını da ortaya qoydu bu konferans. Çox gözəl 4 təməl məsələni Cənab Prezident dilə gətirdi. Bunlardan bir dənəsi diplomatik, bir dənəsi siyasi, bir dənəsi sizin də söylədiyiniz kimi və çox əhəmiyyətli iqtisadi, ekonomik, bir dənəsi də tarixi idi. Çünki tarixi keçmişimizə sahib çıxmalıyıq, dedi Prezident. Zəngəzurla bağlı, İrəvanla bağlı tarixi faktları nəzərə çatdırdı. Amma bu o demək deyil ki, biz gedib İrəvanı toplan, tüfənglə alacağıq, dedi. Amma gənclər bilməlidir ki, öz ailəsindən də örnək verdi. Məncə orada hər kəs çox xaricilər, əcnəbilər orada ən çox ondan etkiləndilər ki, mənim öz ailəm də dedi o torpaqlarda doğulub dünyaya gəlib ailə böyüklərim. Tarixi söylədi. Çox ağıllı bir dövlət adamı olaraq diplomatik bir nəzakətlə xaricdən gələn Rusiya, Ukrayna, Gürcistan, İran, Amerika, İngiltərə, saya bilmədiyim qədər indi burada çox Belçika, vaxt itməsin deyə bunları saymıram, dünyanın bir çox ölkələrindən olan insanları da həqiqətləri elə bir üslubla söylədi ki, kimsəni rəncidə etmədi, amma həqiqətləri söyləməkdən də çəkinmədi. Bu, diplomatik olaraq söhbətin ikinci əsas çıxışın mövzusuydu. Və üçüncüyə gəldiyimiz zaman bundan sonra Güney Qafqazda həyat necə olacaq? Gələcək necə təşkil olunacaq? Bunu jeopolitik nöqteyi nəzərdən gündəmə gətirdi, söylədi və bir də iqtisadi olaraq da bu bölgənin
gələcəkdəki inkişafı geciktirmədən başlattığımız dedi. Hı-hı. Azərbaycanın öncülüyü elədiyi bu inkişaf hərəkəti içərisində bölgənin bütün devletlerinin yer alacağını, bunu istədiyimizi söylədi. Amma bununla birlikdə Ermənistanın da bunun içərisində yer alabilmə ehtimalından danışdı, amma bir şərtlə. Orada cənab prezidentin çox doğru, beynəlxalq müstəvidə hər kəsin o ifadə olunanda narahat olduğu, tədirgin olduğu kəlmələri orada söylədi. Dedi ki, Azərbaycan fobisi var Ermənistanda, Türkiyə fobisi var və ən əsas çox doğru bir şəkildə dedi ki, Ermənistan əgər bu bölgədə bir gələcək inşa eləyib, gələcək içərisində yer almaq istəyirsə, xaricdə yaşayan erməni diasporasının zəhərindən qurtulmalıdır. Ona görə də çox əhəmiyyətli bir çıxışıydı. Siz haqlı olaraq deyirsiniz ki, orada olmaq necə bir duyğudur. Orada olduğum üçün 3 gün o heyətlə birlikdə idim mən. Ağdamada getdik. Bu arada mənim anam da Ağdamın Gülaplı kəndindən də oradan torpaq gətirdim anamın məzarını üçün. Toplantıdan sonra cənab prezidentlə baş-başa görüşdüyümüzdə, ikili görüşdüyümüzdə üzbəsurət mən onu söylədim, çox hüzünləndi. Atamın da məzarının Qubatlı olduğunu söylədim. O zaman Aygün xanımı Qubatlıya göndərək dedi. Çünki o həssasiyyəti də göstərdi və o Ağdamda mən o mənzərə qarşısında kitabdan oxuyan mənim özüm də heylə görmüşdüm. Televiziyadan görülənlə eyni deyil. Hollywoodda qorxu filmlərini çəkmək üçün düzəldilən səhnələrə bənzəyən bir reallıqla, qorxunç reallıqla qarşılaşanda mən o xaricdən gələnlərin üz ifadələrini gördüm, əhval ruhiyyələrini gördüm. Ona görə də konferans hər anlamda son dərəcə əhəmiyyətli idi. Mən bir məqamı məsləhətləşdirmək istəyirəm. Siyasi, diplomatik, iqtisadi və tarixi məqamlar var və bizim prezidentimizin məhz niyə görə də İrəvana getməyək cümləsini. Düzdür, bəlli məsələdə biz çox gözəl başa düşürük ki, hansı nöqtəyə nəzərdən bu cümlə istifadə olunur. Amma düşmən tamamilə başqa formada bunu təqdim eləmək istəyir. Bu da aydın məsələdir. Məhz siyasi, iqtisadi, daha çox da iqtisadi nöqtəyə nəzərdən bu məsələyə mən yanaşmaq istəyirəm. Bəlli məsələdir ki, bizim prezident həqiqətən də regionda olan bütün dövlətlər kimi Ermənistana da iqtisadi nöqtəyə nəzərdən dirçəlmək şansını verir. Bəli. Amma düşmən bir qayda olaraq, mən hələ ki müharibədən sonra bitmiş bu dövrdə, hələ ki düşmənin, Ermənistanın bu dəfə deyək, Ermənistanın bu istiqamətdə hansısa bir bizə doğru. Addım atdığını görmədik. Görməmişim. Bizə doğru deyil sadəcə. Türkiyə doğru, hətta Rusiyada doğru. Bəli. Baxın, Rusiya bu bölgədə çox uzun bir zamandan etibarən varlığını sürdürən, Qafqaziya bölgəsini nəzərə tuturam, bir devlətdir. Azərbaycan da bunun fərqindədir, ağıllı bir devlət olaraq. Türkiyə də bunun fərqindədir. Ona görə Azərbaycan, Türkiyə, Rusiyanın başlattığı bir iş birliyi var bölgədə. Hətta İranı da buna daxil edərək, o 3 üstə gəl 3 formulu ilə bir iqtisadi inkişaf məsələsini Qarabağ zəfəri ilə bağlı azadlıq meydanındakı o paradda belə həm Azərbaycan prezidenti, həm Türkiyə prezidenti dilə gətirdi. Amma Ermənistanın, siz elə zənn eləyirsiniz ki, biz elə düşünürük ki, Ermənistanın keçici olaraq Qarabağın hazırda Rus xoşməramlılarının olduğu bölgədə Rus dili ilə bağlı bəyanatları ikinci bir elə düşünülməsin ki, Rusiya bunları çox rahat bir şəkildə hə bu belə imiş deyib qəbul eləyir. Xeyr. Rusiya əslində Ermənistanın gerçək mahiyyətini də bilir. Ona görə də diqqət edin siz, Əliyev Putin, Erdoğan Putin bu dialoqları çox diqqətli bir şəkildə oxumaq lazımdır. O rəsmi çox diqqətli bir şəkildə analiz eləmək lazımdır. Rusiya bölgədə bu dövlətlərin iş birliyindən yanadı və bu iş birliyinə də yeganə maniyə olaraq varlığını ortaya qoyan hələ də
içindeki daxili ziddiyyətə rəğmən, içindeki o çaxnaşmaya rəğmən, ekonomik olarak krizə rəğmən, bir-birlərini qırmalarına rəğmən, buna rəğmən hələ də o nefrətdən, o bir intiqam, nəyin intiqamıdırsa artıq bu, onu, o ruhu canlı tutmağa çalışan bir Ermənistanın varlığını Rusiya bizim hamımız kimi bilir və bunun da fərqindədir. Ona görə də bu toplantıda iştirak edəyəm, mənim də çox yaxın 3 gün çox diyaloglar qurduğum Stanislav, Stas, Aleksandroviç dünən məndən Az TV-də də bərabər bir açıq oturumda çıxış elədi. Hamı dəqiq həm fikirdir ki, Azərbaycan prezidenti dünən bölgədə barışın, istiqrarın bərqərar olması üçün mükəmməl bir çıxış elədi. Və bu sadəcə bir politik söyləm deyildi. Bu doğrudan da bu bölgə, çünki bir Ermənistanın işğalı sonrasında bizim məcbur qaldığımız cavabən torpaqlarımızı azad elədiyimiz bir 30 illik bu münaqişəni Azərbaycan həll elədi və bir də unutmadan burasını söyleyeyim ki, ən xoşuma gələn bu çıxışda hamımızın duygularımıza tərcüman olan, duygularımızı ortaya qoyan bir məsələ prezidentimizin açıqladığı Qarabağın statusu ilə bağlı, Qarabağla bağlı, bütün bunlarla bağlı bütün söhbətlərin yığışdırılması gərəkliyi tezisiydi. Çünki biz işğal olmuş torpaqlarımızı azad elədik və bu məsələ bitdi. Agit Minsk qrupunun da gündəmə gətirmək istədiyi, o 30 ilin devamı mahiyyətindəki bütün siyasətə biz xeyir deyirik, amma bölgəni jeopolitik olaraq bundan sonraki strategiyasına dair Azərbaycanı, Türkiyəni, İranı, Rusiyanı, bölgə ölkələrini, Gürcistanı və Ermənistan da istərsə buna daxil olur. Məmnuniyyət doğuracaq, əgər bir projesi olacaqsa, ATƏT Minsk qrupunun buyursunlar. Amma yoxsa olub bitmiş bir məsələdə 30 il heç bir şey eləməyən bir siyasi təşkilatın indi keçmişə təzdənlən bizi geriyə götürmək təşəbbüsü təbii ki, başda ağıllı bir lider, devlet adamı olduğu üçün nə Azərbaycan devlet tərəfindən, nə Azərbaycan xalqı tərəfindən qəbul olunması mümkün deyil. Bunun da fərqindədirlər. Ona görə də Azərbaycanın bir dönem Amerikanın Azərbaycandakı səfiri olmuş və ATƏT Minsk qrupunun da nümayəndəsi olan əslində Azərbaycan həqiqətləri üçün də mən Türkiyədəki çıxışlarını da bilirəm, Yeti Bryson, bilirəm ki, doğrudan deyilədir. Dünən onun sorusuna ona görə də Prezident çox mükəmməl bir cevap verdi və elə sualı verən şəxs də başda olmaqla bütün iştirakçılar da bundan məmnuniyyət duydular. Əlbəttə, ATƏT-in fəaliyyət göstərməsini istəyirik, amma ATƏT keçmişdə özünü doğrultmadığı üçün ATƏT-in bir kərə yenidən şəkillənməsi lazımdır. Nə dərəcədə mümkündür? Mən niyə görə mən sizdən soruşuram? Təhlükəsizlik və Siyasət Şurasının üzvüsüz və təbii ki, geosiyasi, geostrateji məqamlar, planlar, yol xəritələri bunların hamısının hazırlanmasında birbaşa iştirak edirsiniz. Və birdən-birə erməniləri hələ ki qoyuram bir kənara, onlar 90-cı illərdə hələ bu tərəfə irəliyə bilməyiblər. Qafı olaraq Türkiyəsiz olmasın. Amma məhz ATƏT-i biz daha çox çevik bir, ATƏT-in Minsk qrupunu daha çox çevik bir qrup kimi qəbul eləmək istəyirik. Bəli, ola bilərmi ki, 30 il ərzində heç nə etməmiş bir təşkilat birdən-birə hər şey yeni ağ vərəqdən başlamaq gücünü özündə tapa bilsin. Bilirsiniz, biz yaxşı mənada sizin o söylədiyiniz fikirlərin həqiqətə dönüşməsini təmənn edirik, istəyirik. Amma burada bir həqiqət var ki, bölgədə yeni geopolitik oyun şəkillənir. Və dünən cənab prezident gözəl bir söz söylədi. Azərbaycan bu jeopolitik oyunun hədəfi olmayacaq. Amma bu oyunun əsas oyun qurucusu olacaq. Futbolda çox gözəl bilirsiniz, əsas məsələ məsuliyyət kimin üzərinə düşür və qalibiyyəti kim təmin edir? Oyun quranların. Oyun qurucu, bəli, bəli. Oyun qurucu olmaq ona görə də çox əhəmiyyətlidir. Azərbaycan elə dünənki o 3 gün davam edən ADA ilə Beynəlxalq Münasibətləri Təhlil Mərkəzinin birlikdə
birlikte hayata geçirdiği, Cənab Prezidentin de çıxışını finalını elan edilen o 3 günlük think tankin, o beyin fırtınasının aslında ortaya koyduğu mənzərədə de elə biz bunu görürük ki, Azərbaycan bölgede oyun qurur. Ama jeopolitik oyunların hədəfində qətiyyən olmayacak ve ağıllı hamleler hayata geçirir, ağıllı adımlar atır. ATƏT'le bunun ne bağlantısı var? ATƏT Asiya ve Avropa arasındaki bütün insanlık için stratejik ehemmiyete sahip olan maddelerin bir vaxtlar keşmiş dövrde qədim İpek yolundan geçen, qədim baharat yolundan geçen, indi de büyük enerji xətlərinin transit keçişi olup eyni zamanda da özü büyük enerji layihələrinin öncüsü olan bir devletti Azerbaycan. Ona göre de bu bölgede Azerbaycanla birlikte diğer devletler de varlık göstermek isteyecekler. Mecburdurlar ki, adı ne olursa olsun, yəqin ki ATƏT Minsk grupunu daha genişlendirme şekliyle buna Türkiye'de çok olumlu bakır. Mən hiss edirim ki, siz bunu menden gözlürsünüz ki, Türkiye'nin fikri nedir? Türkiye'de olumlu bakır, ama bu defa içerisinde aktif bir şekilde Türkiye'nin de faal aktör olduğu. Təbii ki, Amerika'da olacak, təbii ki, İngiltere'de olacak, təbii ki, Rusya'da olacak ve bunlar olduğu zaman aslında içinde ve farklı siyasi ve askeri bloklarda yer alan devletlerin o teşkilat içerisinde bir arada olması bizim lehimizdir. Ne için diyeceksiniz? Çünkü o güçler birinin çox daha öne çıkmaması için birbirini nötr hale getirecekler. Balans. Balans. O bizim denge dediğimiz mütenasiplik siyasetinde de balans için tereziyi gözümüzün önüne getirerek mizan terezide balansın olması için ortada bir sağlam direk olmalı da Azerbaycan o balans siyasetinin ortadaki sağlam direğiydi. Ona göre de Azerbaycan'la terezinin bu gözünde dolanlar, bu gözünde dolanlar Azerbaycan'ın həm siyasi, həm iqtisadi əhmiyyətinin fərqində olaraq Azərbaycandan hesablaşmaq məcburiyyətindədirlər. Real politik bunu tələb edir. Məhz futbol termininə dediniz və söhbət burada Azərbaycanın playmaker funksiyasından gedirsə, bir qayda olaraq futbolda playmaker daha çox meydanın mərkəzində olur. Bəli. İstər hücuma, istərsə də müdafiəyə qoşula bilir və həqiqətən də oyunu qurur. Azərbaycanın məhz həmin o yarım müdafiə, yarım hücum yerində, mövqeyində diyanması onda istənilən halda məndə belə bir təsirat yaradı ki, məhz Azərbaycan artıq bütün regionda istənilən işin, istər siyasi, istər iqtisadi, istər hətta hərbi, hər şey ola bilər. Bu istiqamətlə də hər bir məqamın yönləndiricisi rolunu bəli, bu yaxındır. Açarıdır. Əgər biz burada bir düyümdən söhbət gedirsə, bunu qürurla biz söyləməliyik və bunu söyləməkdən çəkinməməliyik. O bir sir deyil. Bu, boşu-boşuna söylənmiş bir kompliment də deyil. Bu, realitədir. Real həqiqətdir bu. Yəni, real siyasətin kəlmələrlə ifadəsidir. Allaha şükürlər olsun ki, Azərbaycan 30 ildə addım addım, bilirsiniz bir naxış vuranda ki, min bir əziyyətlə o qədim bizim xalılara, xalçalara, o naxış misali Azərbaycan xarici siyasətində o qədər ağıllı hərəkətlər elədi ki, Azərbaycan Cənab Prezidentin, Müzəffər Ali Başkomandanın sayəsində, bilirsiniz, ən əhəmiyyətli bir siyasəti həyata keçirtdi. Ən çətin dönəmlərini yaşamasına rəğmən bu 30 ildə. Çox şaxəli xarici siyasət. Bu çox əhəmiyyətlidir. Çox şaxəli xarici siyasət, çox vektörlü. Yəni, Azərbaycan o balans siyasətini çox ağıllı bir şəkildə həyata keçirtdi. İkinci Qarabağ savaşında Azərbaycanla birlikdə olub, Azərbaycanın mənəvi dəstəyini ortaya qoyan Türkiyə can qardaş siyasətini həyata keçirdi. Rəhmətli Heydər Əliyevin söylədiyi bir millət, iki devlet olma prinsipi ilə hərəkət elədi. Amma bununla bərabər, məsələn, mən İsrail örnəyini də söyləmək istəyirəm. Azərbaycana dəstək verən, mənəvi dəstək verən, Azərbaycana və ya silah satışı gerçəkləşdirən ölkələrə baxdığımız zaman, əslində bir-biri ilə öz aralarında daha əvvəl münaqişələri olan devlətlər olduğunu görürük. Bu da Azərbaycanın ağlıdır. Mən ona görə bunu deyirəm.
istəyirəm ki, Azərbaycanın hər bir vətəndaşı nə olursa olsun bu həqiqəti bilməlidir ki, sadəcə savaşın qəhrəmanı deyil Ali Baş Komandan. Eyni zamanda ağıllı diplomatiya sahəsində də qəhrəmandır, liderdir və Azərbaycanın önü çox açıqdır. İşıqlı gələcək üçün Azərbaycanın millət olaraq, devlət olaraq çox şanslıyıq ki, Azərbaycanın ən çətin zamanında ağıllı devlət siyasətini yaşam fəlsəfəsinə dönüşdürən bir lider var başımızda. Ona görə də yolun açıq olsun Azərbaycan, uğurun bol olsun Azərbaycan deyirik. Minnətdaram Sacın xanım, çox sağ olun, sizə də uğurlar. Sağ olun. Türkiyə Prezident Aparatının Təhlükəsizlik və Siyasət Şurasının üzvü Aygün xanım Attar bugünlərin bizim real intervyuda qunağımız idi və Ölkə Prezidenti İlham Əliyevin Ada Universitetində keçirilən beynəlxalq konfransdakı çıxışı ilə bağlı çox vacib məqamlara toxunduq. Salamat qalın, əsas odur.